Gecə saatlar olmasına baxmayaraq, aksiya davam edir və artıq burada günləri saymaqdan da keçib. Məqsəd birdir, neçə gün olmasına baxmayaraq aksiya bizim tələblərimiz yerinə yetirənənə qədər davam edəcək. Məqsəd isə birdir, tələb birdir. Monitoring qruplarımız mütləq ermənilərin yaşadığı Qarabağ ərazisində keçməli və burada həmin o mədənlərdə monitoring işlərini keçirməlidirlər. Amma hələ ki, konkret bir cavab almamışıq. Belə olan halda mütləq bizim aksiyalarımız davam edəcək. Aksiyada iştirak edənlərin sayı heç də az deyil. Orta hesabla 350-400 nəfər gündəlik aksiyalarda iştirak edir. Gecə saatlarında düzdür, bu rəqam harsa 200-250-yə enir, amma aksiya bir saniyə olsun belə dayanmır. İş qaydasında gedir. Söhbət təminatdan da gedirsə, onda burada aksiyada iştirak edənlərin isti yemək və çayla təminatı, onların tibbi təhlükəsizliyi, hər şey qaydasındadır. Həmçinin təhlükəsizlik nöqteyi nəzərdən baxanda aksiya iştirakçılarının təhlükəsizliyini Daxili İşlər Nazirliyinin əməkdaşları, Uşaq polisi, daxili qoşunların xüsusi təyinatları, xüsusi xidmət orqanları tam təmin edir. Və artıq bizim keçirdiyimiz və bundan sonra da keçirəcəyimiz aksiya əks-səda salıb. Haqqıda yaşayan azərbaycanlılar da Laçın yolunda keçirilən aksiyaya dəstəkdir. Həmkarım Xatirə hal-hazırda Haqqıdadır və o bizə məhz Haqqıda yaşayan azərbaycanlıların, ümumiyyətlə Avropada yaşayan azərbaycanlıların dəstəyi ilə bağlı son məlumatları vermək istəyir. Xatirə, buyur, eşidirik səni. Axşamınız xeyir, İlqar. Bəli, biz də sizi eşidirik. Biz də Şuşanıq, Laçın Xankəndi yolunu eşidirik. Niderlandda yaşayan azərbaycanlılar, Niderlandda fəaliyyət göstərən diaspora fəalları, diaspora sədrləri hazırda görürsünüz, hamımız buradayıq və buradan ora Xankəndi yolunda keçirilən artıq bir neçə gündür ki davam eləyən Azərbaycanın ekofəallarının gənclərin və media nümayəndələrinin təşkil etdiyi Azərbaycanın təbii sərvətlərinin talanmasına, son qoyulmasına görə təşkil etdiyi və keçirdiyi etiraz aksiyasına Niderlanddan da dəstəkdirlər. Hazırda mənim yanımda dediyim kimi Azərbaycanın Niderlandda fəaliyyət göstərən diaspora fəalları, diaspora rəhbərləri yanımdadır. İstəyəcəm indi bir-bir yanıma gəlsinlər və birlikdə öz ürək sözlərini desinlər. Bugünkü buradakı aksiyamız bununla bitmir və sabah da yenidən burada böyük bir etiraz aksiyası keçiriləcək Niderlandda. İlhan bəy buradadır. İlhan aşkım, istəyirəm ilk olaraq siz gələsiniz. Qısa-qısa hamınızı çağıracağım dostlar yanıma. Nə demək istəyirsiniz? Hazırda canlı bağlantıda Şuşada da bizə eşidirlər. Buyurun. Tabii ki, biz buradan Şuşa-Laçın yolunda bu soğuğa baxmayaraq oraya toplanan qardaşlarımızı Hollandadan selamlayırıq və onların mücadələsini dəstəkləyir və biz də bugün Hollandada bulunan azərbaycanlı təşkilat yetkililərlə bərabər buradan onların səsinə səs veririk. Dəmin sizin də dediyiniz gibi bizim mücadələmiz burada qalmayıb. Yarın da inşallah Rus elçiliyinin önündə toplanaraq Şuşa-Laçın yolunda gidən hərəkəti dəstəklədiyimizi bildirəcək. Təşəkkür edirəm. Ayzı xanım, Elsevər bəy, siz də yanıma gəlin. Bəli, biz də bugün buradayıq. Görürsünüz, burada ocağımız da var. Necə ki, Şuşa Xankəndi yolunda, Laçın Xankəndi yolunda aksiyamız davam eləyirsə, könüllülərimiz, gənclərimiz necə ocağa isinirlərsə, biz də burada eyni şəkildə artıq neçə gündür bir yerdəyik. Gecəmiz, gündüzümüz yoxdur. Hazırda da biraz öncə də sabahki aksiyanın planlarını hazırladıq. Necə olacaq plakatla əlimizdə gördüyümüz şuarları hazırladıq. Və indi istəyirəm, Maysa xanım, sizdən başlayaq xanım olduğuna görə, sonra Elsevər bəy, sizlə davam eləyək. Maysa xanım, nə demək istəyirsiniz? Xatirə xanım, demək istəyirəm ki, bütün könlümüzlə, bütün qəlbimizlə həm vətənlərimizin yanındayıq. İndi bu anda Şuşada Laçın yolunda dayanan qeyri-hökumət təşkilatları nümayəndələrinin, media nümayəndələrinin yanındayıq bütün qəlbimizlə və biz də Azərbaycan diasporasının Niderlandda fəaliyyət göstərən deməli, nümayəndələrinin bir qismi olaraq burada hal-hazırda buradayıq. Amma bizə qatılmayan digər bizim dostlarımız da var ki, onlar da diaspor fəalları
çalışırlar. Onlar da indi başka işten məşğuldular. Sabahki mitingin hazırlıqlarını görürlər. Dediyim kimi biz müsəlləh əskərlərik. Burada Azərbaycanımızın xaricdəki müsəlləh əskərləriyik və hər şey vətən üçündür. Gecə səhərə qədər buradayıq, dayanacağıq ocağımızın başında və bunu fürsət olduqca da təkrarlamağa çalışacağıq. Sabah da sözümüzü deyəcəyik yenə də Haqada. Təşəkkür edirəm. Etibar bəy, siz də biraz önə gəlin, zəhmət olmasa. Təşəkkür edirəm Xatirə xanım. Mən də ilk öncə hal-hazırda Laçın koridorunda olan bütün qeyri-hökumət təşkilatlarına, media nümayəndələrinə, Azərbaycan xalqına, hər birinə dəstəyik buradan, Hollandadan, Niderlanddan tam dəstəyimiz sizinlədir. Möhkəm olun, möhkəm dayanın, biz də sizin yanınızdayıq. İnşallah biz inanırıq ki, istəyimizə nail olacaq. Çox qısa zamanda bizim ekologlarımız da gedəcəklər lazımı olan yerlərə, orada monitorinqlərini keçirdəcəklər. Bizdən ötəri nə araiklər, nə vaqdanyanlar, onlar bizim qarşımıza ala bilməzlər. Onların arxasında olanlar da bilməlidirlər ki, Azərbaycan xalqı güclü bir xalqdır. Biz artıq qalib xalqın nümayəndələri, dünyanın hər bir yerində hal-hazırda Azərbaycanlıların ürəyi sizinlə dönüb, möhkəm dayanın. Biz sona qədər sizin yanınızda. Sabah da inşallah bizim Niderlandda, Haqa şəhərində böyük bir tədbirimiz olacaq. Yenə də sizə dəstəyik biz. Bu tədbirlərimiz burada da, siz orada olduğunuz müddətcə biz də burada davam edəcək. Biz sizinlə yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Bundan başqa biz həm də buradakı buradakı ikinci palataya, ikinci kamera, buradakı Ekologiya Nazirliyinə də məktublar ünvanlayacağıq. Burada yaşayan Azərbaycanlılar diaspora fəalları adından baş verənlərin dəqiqliyi ilə onlara çatdırmağa çalışacağıq. Mən istəyirəm sonda hamımız orada da şuarlarımız səslənir, burada da şuarlarımız səslənsin. Son olaraq şuarlarımızı da eşidək və hələlik sizinlə sağollaşmaq istəyirəm. Reala baxmağa davam edin. Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Azərbaycan oyaqdır, sərvətinə dayaqdır. Ekoterrorizmə son qoyulmasını istəyir. Reala baxmağa davam edin.